Azərbaycana Quran qardaşlarına böyük salam var. 95-ci ildən mən buradayım. Yəni hal-hazır ki, müharibənə əlaqədar olaraq yenə də xeyriyyə işimdən əl çəkmirəm. Мы сейчас готовим. Сегодня 14 день, как я начал с этим заниматься по махте, который братский народ. Мы готовим кушать. Салим Мэллим, мы это хамы пить Украина танир. Азербайджана саламлар. Рафик Байлин саламлар. Яраланы. Аллахуна шафа. Аллах. Müharibə başlayandan 4 gün sonra 18 gün ardıcılıqla mən xeyriyyə işinə məşğul oldum. Yəni gələn Xarkovdan, müəyyən qaynar toçkadan gələnlərə yardım elədim. Kömək elədim. Yeməklə, ondan sonra geyim paltarı ilə, nəyə imkan dairəsi gücüm çatsa, şəxsi öz büdcəmlə onlara yardım elədim. Azərbaycanın kənarında yaşayan azərbaycanlılar Ukraynanın bugünkü günündə bir olmalıdırlar, bir güdə. Ona görə ki, Ukrayna xalqı, Ukrayna milləti bizim Azərbaycanlara qarşı çox səmimi münasibətləri var. Azərbaycandan olan qardaşlarımız, dostlarımız döyüş zonalarına köməyə gedirlər. Çünki Ukrayna özü bizim ağır günümüzdə dayaq durur, kömək edir. Döyüşçülərimiz də kömək edir. Könlü Azərbaycanlarımız gedir, Ukraynanın müdafiəsinə qalxıblar. Slava Ukrayna, slava Azərbaycanı. Slava Türkü. Atamızın Gürcistan sərhədi. Yəni hal-hazırda Ukraynada Lvov şəhərində hər gün buradan 2-3 avtobus Türk qardaşlarımızı ayırırlar parasız. Türk qardaşlarımızın hər gündə burada 2-3 avtobus ayırırlar. Azərə qardaşlarımızla bərabər Türk qardaşlarımızı İstanbul'a kadar aparırlar. İstanbul'dan dört tarafa. Azerbaycan sefirliği orada kömək ediyor. Kömək ediyor. Kömək ediyor. Yaşasın Ukrayna, yaşasın Türkiye, yaşasın Azerbaycan kardeşliği, birliği. Şimdi burada seni biz napravat ediyoruz. Burada Türk kardeşlerimizin avtobüs var. O zor o adı. Türk kardeşler avtobüsünden gidersen vatanına kaydır. Баржан підтримує їх громадян. Ресторан «Мангал» в особі вуїв Виджава та Шахтияра Маграмбі готують гарячі обіди для територіальної оборони жовтів. Маграмбіна елегадарлар хамада бір-бірне ярдим елін узадир, хамада пусус ємек верілір. Кімі не гюз чатир? Гözел інсанлар, яна кошлублар бізім хіре сілі мексадимізе. Ордан öz, hər ikisi pensiyadadır, aldığı pensiyanı göndəriblər mənə ki, orada onların pensiyasını burada xeyir işlərə xərclənsin. Ukrayna keçən Rus müharibəsində onların dahi qəhrəmanına öz küçəsinin adını verdi. Müharibə dövdə Cəfər Dudayevin bir milli qəhrəmanca adını verdilər. Baxmaraq ki, onun üstündə onların qazı da kəsildi. Rusiyana biraz konflikt oldu. Mənim müraciətim yenə də Çeçen qardaşlarımızadır. Cəfər Dudayevə Lvov şəhərində küçə adı verənə indi onlara qarşı vuruşmaq qəti düzgündür. Heç bir yerə sığmır. Ukrayna dövlətə hal-hazırda xalq özünün müdafiəsinə qalxır. Öz torpaqlarını geri qaytaracaq inşallah. Necə ki biz qaytardı, onlar da qaytaracaq.